Bugünkü günde Azerbaycan neftiyle Palestin körpeleri öldürülür. Biz bir Müslüman ümmeti kimi bu meseleleri seyrediyoruz. Ve ben buradan bir başa deyirəm, ne kadar biz başlamışıq söhbete, istedim ki, bütün Müslüman alemi, bütün dünya bilsin. Mən bir talış milli hərəkatının üzvü kimi bayan edirəm. Mənim üçün dünyada əsas məsələ ümmətçilikdir. Mən bir talış kimi İslamın sərhədlərində mənim millətim itir. Mənim üçün İslam önəmlidir, din önəmlidir. Kur'an önemlidir. Ne ki benim milletim. Ve bugünkü günde eğer bir milletin, bir insanın dini, imanı yoksa onun ne devleti olabilir, ne dili olabilir, ne milleti olabilir. Ona göre Kur'an bizi millet İbrahim adlandırır. Bugünkü günde ben bir talış faalı kimi bayan edirim. Allah Teala bana bir tane can verir. O canı her dakika, her saat aziz rehberimizin, müdrik rehberimizin bir fitvasını eşiden kimi ona amel edip özümü kurban vermeye hazıram İslam yolunda, din yolunda, ümmet yolunda. Ve çok acınacaklı halde ki bugünkü günde Palestin halkı bütün azablara düşer olur. Ben isterim ki hala bazı söhbətlərə varmamış bugün Fələstin xalqının bu cür hansı vəziyyətdə olduğunu və hansı ölkələrin sözün əsl mənasında Fələstinin yanında olduğunu araşdıraq və ümumiyyətlə suallar çoxdur, söhbətlər çoxdur, bəzi önəmli məsələləri açıqlıq gətirək. Buyurun. Zal bəy, mən də sizi və sizi izləyənləri, bazı qardaşlarımızın hamısını salamlayıram. Birinci, İran əsil sahibi Quranları talışlardırlar. Əgər biz orada varıq, biz talışların hesabını yaşamışıq. İranın Quranları, əsil Quranları, Şah İsmailindən öncəsilərə də geçsin, deyləmlərə də geçsin, İranın Quranları talışlar. Bugün İran vardı, İslam vardı, din var, İslam var, imamət var, yas var, əza var, hamısı bunları talışlara boşluyor. Bir farklı bir həqiqətdir. Bunu mənlə talışlar üçün deyirəm. Tarixdən qaçmaq olmaz, bir həqiqətdir. Sağ olun ki, siz İrandan öz vətəninizi difa edirsiniz. Mən hiç təşəkkür eləmirəm sizdən. Ola kimi ki, İran öz vətəninizdir. Amma Zal bəy, buyurdunuz ki, bir dənə faciə gedir. Bir dənə faciə ki, dünya bilirsiniz da, bu Fələstində başlayıb. Mən deyərdim, bu bir dənə təzə başlanğıc bir işdir. Qiyam-ı məzlum, məzlumun qiyamı zalimin qarşısındadır. Baxın, Filistin cavanları Zal bəy 20-18-75 ildir. Bunlar bir mühasirədədir. O cavanlar ki, bir meydanda indi vırışırlar, onlar o üstü açıq zindanda, o tellərin arxasında dünyaya gələn uşaqlardırlar. Onlar günləri Allaha təvəkkül edib öz iradələri ilə, öz azadlığı üçün, öz dədəbaba topraqların azadlığı üçün günləri meydanlarda savaşırlar. Onlar eğitim görmüş, millələrin, tellərin arxasında boylu arvatlardan, üç dənədən biri ya uşağı ölür, ya özü ölür. Nə bunların icazəsi var, xəstəxanaya götürsünlər. Nə icazəsi var, bərabər geçsinlər Mısır'a, orduna, qonşulara. Tellərin içində bağlanır. Biz cühüdün, seyhunistin, ya xoşu gəlsə, bıraxacaq. Xoşu, ya xanımını bıraxır, ərini bıraxmır. Uşağı bıraxır, ərini bıraxmır. Vardılar Filistində, 2 kilometr məsafə var Qəzzədə. 18 ildir kişi qalıb otayda, uşaqlar burada böyüyüb, ərə verib, nəvəsi var, beynəlxalq dünyalardan məktub gətirib, Avropa ölkələrindən, insan haqlarından 2 kilometr gəlib ailəsini görə bilmir. Bir belə şəraitdə, baxın Zal bəy, sözün faktın belə deyil. Seyhunistlər cinayət edir. Azərbaycanla da o, Azərbaycan da cinayətdən himayət edir. Bunu belə açıq demək lazımdır. Günləri o savaşıb qətlama, dünya ölkələri gəldi, müsəlman ölkələri, dünya insan, sərbəst olan insanlar gəldi bu cinayəti qınadılar. Dünyada bir ölkə var, İsrailin yanında, Azərbaycan.
Azərbaycanın hesabının verməyə günündə hesabın pəs verəcək. Hesab verəcək. Millət Filistinin zülmün qarşıq xatırlayırsınız. Mən 8 ay öncə sizə burada dedim ki, Zal bəy, gəlir Azərbaycanı gələcəkdə İslam ölkələrindən assınlar, sıyırsınlar. Çünki bu İslam ölkəsidir. Bir gün əgər Filistində o uşaqlar ki, qətlam olur, tankının, topunun, uçağının, nəftini, qazını Azərbaycan verir. Azərbaycan durub işğalçının yanında 30 ildir atalı, babalı işğalçını himayət edirlər. Himayət edirlər. Bunlar himayət edir, cühüdlər, yahudilər də qətlam edir və utanmadan, qızarmadan da durur deyir, biz İsrailin yanındayıq. Zal bəy, o zaman da geçdi. O zaman İsrailə çox gec oldu, qutuldu. Ac saxlacla itaat etsinlər. Ac saxlacla itaat etsinlər. Çay, su, çörək verməklə səndən təbəiyyət etsinlər. Və o zaman geçdi, əsir saxlacla təbəiyyət etsinlər səndən. Əsir demək Azəri dilində düzdür. O zaman qutuldu, getdi. Fələstinlər gün silahlarını yerə qoymayacaqlar. Deyirlər, silahlarımızı yerə qoysaq, gənə üstü açıq həbsxanəyə dönməmiz gərəkir. Bugün iradələri qoymur, Allaha təvəkkül edirlər. Zal bəy, Azərbaycan, Yaltaq Azərbaycanın mediyası, onun bunun sıfrasında böyüyən Yaltaq jurnalistləri, Zinazadən əmələ gələn jurnalistləri axşama kimi deyir, İsrailin yanındayıq. Bilirsən də o jurnalistlərin çoxu da onu qıssa üzdən rəxlardır, yarısı da üzdən rəx peysərlərdilər ki, axşamlar 50 qram arağa onun bunun sıfrasında oturub, haqqı görüb nahaq danışırlar. Onun həm bu dünyada hesabı var, həm o dünyada hesabı var. Azərbaycan hakimiyyəti ilə o yaltaq mediyası onun hesabını pəs verəcək. Onu gözləsinlər və lənətlə, şiddətlə, qınırıq günləri dünyaya aləm gəlib. Filistinin yanında durub, Azərbaycan durub gəldi, mən İsrailin yanındayım. Xatırlayırsınız da, bunlar deyirlər, bizim bir dəmir günbəzimiz var. Azərbaycanda millətin boğazından, suundan, ətindən kəsirdi, dəmir günbəzə çox meyillənirdi. Filistin ki, mühasirədədir. Amerika üstdən sinüklərlə baxır, İsrail oradadır. Əldə qayırma bunların raketləri bir günbəzi rüsva elədi. Günbəz ilə 5-6 ölkəyə fertilə anlaşmışlar, hamısını iptal etdilər. Günbəz, dəmir günbəzin yaramazlığını millət dünya gördü. Zal bəy, baxın sən bu, bir də bunlar deyil, İsrail çox güclü ordudur. Amerikanın CIA-in, Musadın əli ilə, Filistinlilər neçə il, bir il, bir yarım, beş ay, bilmirəm mən onu. Elə hazırlaşmışlar ki, elə əməliyyat vurdular ki, heç onların ruhlarının xəbəri olmadı. Xatırlıyorsunuz da bir dənə komitanlarını tutdular, qarısının yanında utanmadanəndirdilər. Alt paltırdı. Bəli, o komitanı 2011-də İranın əleyhinə savaşmağa onu qoydular komitan, başqan. İranın neçənci olan, ən zəif olan qolu Həmas, gecə qarısının yanından yuxuda tutdu, gətirdi. İndi bir fənasının əlində əsirdi. Xatırlayırsınız da, İranın biraz müdrüklüyü Rusiyanınki olmasaydı, Qafqazda mən hey deyirdim, bunları savaşı götürürlər Qafqaza, hey deyirdim, savaş gəlir Qafqaza, Ukraynadan istəyir Avropalılar və bizim bu addo üzdən iraqlar Azərbaycanda mediyası, Yaltaq Zinazadə mediyası ilə hakimiyyət, saxtakar, oğru, hırsız hakimiyyəti də dururdu. İranla Rusiya biraz müdrüklü elədi. Bu savaşı istəyirlər, qan gölünə çölsünlər Qafqazdan və Orta Asiya. Mən fikirləyirəm ki, belə ki gedir və Hizbullah da bunu vurur, İsraillər cavab vermir. İsraillər deyir, biz özümüzdən difa edirik. Mən fikirləyirəm, biraz qarışsalar, indi 5 kilometr biz İsraillə qonşuyuq, Suriyacı olan Suriya topraqlarında, oradan Hizbullah qonşudur, içəridə Həmas var, yanında İraq var, arxasında Ənsarullah var. Baxaq görək İsraillərin, Seyhunistlərin ki, bizə çox meydan oxurdular, bizlə gəlib Araz suunda bizə meydan oxumasınlar. Biz indi gəlmişik, Tilavuqda sizə meydan oxuyuruq.